Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi semil alim mineşşeytanirracim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefqahu kavli. Allah bu cüməni bizlərə mübarək qərar versin. Bu cümədə edilən duaları, ibadətləri, cümə namazlarına ali dərəcədə qəbul etsin. Bizlərdən xüsusi dua istəyənlərin dualarını rəva eləsin inşallah. Biz Xanım Zəhra haqqında, qadının təbii həyatı haqqında danışırdıq. Keçində və dedik ki, Xanım Zəhra salamullah əleyhə qadınlar üçün, ümumiyyətlə həm də kişilər üçün örnəkdir. Baxmayaraq ki, qadın cinsidir, amma həm də kişilərə örnək sayılır. Burada artıq cins söhbəti yoxdur. Burada artıq dəyərlər söhbəti var. Harda dəyər varsa onun cinsi olmur. Qadın, Xanım Zəhra kişiyə də, elə qadınların özlərinə də örnək sayılır. Və dedik ki, müasir dövrdə əslində bir qadın xoşbəxt olmağın yolunu Xanım Zəhradan öyrənə bilər. Əlbəttə, bunun günahı bizdədir ki, biz istədiyimiz kimi, olduğu kimi Xanım Zəhranı qadınlara çatdıra bilməmişik, istər dindar qadına və yaxud qeyri-dindar qadına fərq eləmir. Onlara Xanım Zəhranın örnək olma potensialını, kimliyini çatdıra bilməmişik istədiyimiz kimi. Bu bizim problemimizdir, bizim özümüzdə olan bir problemdir. Amma bu problem olsa da həqiqətdə Xanım Zəhra o cürdür, örnəkdir, örnək sayılır. Xanım Zəhra öz evinin içində olsa da bütün ümmətin işığı idi. Bütün ümmətə bir örnək oldu. Xanım Zəhra təvazökarlığı ilə dünyaya örnək sayıldı. Sözünün təsiri ilə təkcə qadınlara yox, kişilərə də bir rəhbərlik edə bildi. Yəni sözü ilə, sözünün təsiri ilə ki, onun məşhur xutbəsi Fədakiyyə xutbəsi var, eşitmişsiniz Fədakiyyə xutbəsini. Orada baxırsan o xutbəyə çox böyük sözlər danışılır. Həm ictimai, həm sosial, həm fəlsəfi dərslər var orada. Və bu onu göstərir ki, doğrudan da qadın belə bir məqama çata bilər. Bu onu göstərir ki, həqiqətən də Xanım Zəhra kimi bir qadın gözəl bir məkandan çıxmış, bir məkandan tərbiyə alıb, o vəzifəyə ucalmışdı. Hansı məkan? Peyğəmbərin məkanı idi. Bir ailə adlı məkan var idi, o da Peyğəmbərin ailəsi idi. Peyğəmbərin yaratdığı ailə idi. Yəni Həzrət Əli və Xanım Zəhra. Peyğəmbər Xanım Zəhranı, bəli, böyüdəndə ümumiyyətlə ümmətinə bunu başa saldı ki, qadın dəyərlidir, qadın insan üçün, bir kişi üçün, bir ata üçün gülünc və yaxud utanc mənbəyi deyil. Peyğəmbər Xanım Zəhra ilə elə bir rəftarlar göstərdi ki, ümmətə, bəli, Peyğəmbər bu rəftarı, onun bu rəftarı göstərdi ki, doğrudan da qadın adlı bir varlıq dəyərlidir. Xanım Zəhranın sözünü dinləyərdi, Xanım Zəhranın sözdə danışmaq imkanı verərdi. Xanım Zəhra üçün belə bir rəftarlar onu göstərir ki, heç də bir ailə içərisində qadın zorakılığa məruz qalmır. Yəni mənəvi bir zorakılığa məruz qalmır. Bəli, qadın düzdür ki, ictimai səhnədə parlaya bilər. Qadının ictimai səhnəsi var, parlaya bilər orada. Amma evin içində isə qadın səma kimi açılır. Evin içərisində bu ictimai tərəfdən qadının parlaması o demək deyil ki, o evin içərisində sönükdür. Bunun mənası o deyil. Xeyr, qadın evin içərisində həm də neynir? Bir gözəl tərbiyə ala bilir, mənəvi bir tərbiyə ala bilir, ruhunu yüksəldə bilir. Ailə içərisində ruhunu yüksəldə bilir, kamala çata bilir. Səma kimi açılır. Yəni bu mənada ki,
işıq saçır evə. Hətta qadında belə xüsusiyyət olur ki, bir kişini inkişaf etmək qüdrətindədir. Kişini inkişaf etdirə bilir qadın. Bir övladları, kişini, hətta qardaşı, ümumiyyətlə kişi adlı bir varlığı belə deyirlərdi. Deyirlər ki, hər bir kişinin hansısa bir uğura çatırsa, mütləq bilinməli ki, onun arxasında bir qadın var. Yəni bu mənada ki, o qadının dəstəyi var. Qadının dəstəyi olur. Xüsusilə biz bunu şəhidlər haqqında deyirik ki, şəhidlərimizin o məqama çatması onu göstərir ki, onların ailəsi ilə, valideynləri ilə tanış olursan, görürsən ki, doğrudan da elə belə bir şəhid övladının anası belə olmalıdır. Başqa necə olmalıdır? Elə bu cür şəhidə ancaq belə bir ana yetişdirə bilərdi. Bax, o ananın nə qədər rolu var o övladının şəhid olmasında, yəni o cür yetişməsində, o cür fədakar yetişməsində. İctimai həyat o zaman gözəldir ki, qadın üçün. Evin için gözəl edir qadın. Əgər evin için gözəl edirsə, bəli, ictimai həyatı da gözəl olacaq. Məncə heç bir qadın yaxşı mənada, yəni yaxşı, düzgün uğur tapmayıb. Evin içində yaxşı deyilsə, evin içində problemlər varsa, qadın özü süni bir problemlər yaradırsa, o heç bir zaman ictimai tərəfdən, ictimaiyyətdə uğurlu bir qadın olmur. Uğurlu bir qadına çevrilə bilmir. Baxırsan ki, məsələn, ictimai bir qadındır, amma hardasa bir səhvi var, hardasa səhvin göstərir, xətasını göstərir və anlayırsan ki, çox təəssüf ki, bəzən görürsən ki, qadın elə od püskürür ki, və onu təhlil edəndə başa düşürsən ki, bu ailə daxilində bir problem yaşayıb. O problemi gəlir cəmiyyətin üzərinə püskürür. O problemini cəmiyyətin üzərində göstərir, açıqlayır. Yəni, daxilində onu saxlaya bilmir. Nə üçün olur belə? Yenə dedikdə, çünki ailə içərisində əgər qadın yaxşı ola bilmirsə, əlbəttə ki, o ictimaiyyətdə də yaxşı ola bilməyəcək. Bu həmçinin kişiyə də aiddir. Yəni biz burada belə deyim, ancaq qadının üzərinə yüklənib, ancaq elə qadınlardan danışaq. Bu elə kişiyə də aid olan bir məsələdir. Amma nə üçün qadın deyirəm mən bu qədər çox? Çünki bugünkü dövrdə daha çox qadın tərəfdən qadının mənəviyyatı, qadının ağlı, qadının təbii həyatı istismar olunur. Ona görə qadından danışıram. Qadının təbii həyatını istismar ediblər, əlavə yüklə yükləyirlər və bu rol daha çox qadında görsənir. Qadına aid olur. Ona görə mən qadın danışıram. Yoxsa mən burada necə deyim, kişi mərkəzlikdən danışmıram. Yəni kişi mərkəzlik mövzu o deyil. Ümumiyyətlə kişi mərkəzli olmaq lazımdır, qadın mərkəzli olmaq lazımdır, ümumiyyətlə ailə mərkəzli olmaq lazımdır. Məsələ buradadır. Nə kişi mərkəzlilik, nə qadın mərkəzlilik, ailə mərkəzli olmaq lazımdır və bu hətta cəmiyyətə də aiddir. Cəmiyyətdə hansı cəmiyyət? Cəmiyyət də özü bir ailədir axı. Cəmiyyət də özü ailədir. Cəmiyyət də ailə olmalıdır, bir-birinə bağlı olmalıdır. Ona görə orada da ailə mərkəzliliyi olmalıdır. Nəinki qadınlar mərkəzli və ya kişilər mərkəzli, yox. Ailə mərkəzli olmalıdır orada da. Bu ona aiddir ki, əgər cəmiyyətin keyfiyyətli, cəmiyyətin mükəmməl bir cəmiyyət olmağını istəyirsə, bu əlbəttə mütləq şəkildə orada, yəni bu cəmiyyətdə ailə mərkəzlilik olmalıdır. Bir ana uşağa şəfqət göstərirsə, məhəbbət göstərirsə və bir ana uşağa şəfqət öyrədirsə, məhəbbət öyrədirsə, bir xanım ərinə sükunət, yəni nə? Aramlıq. Burada sükunət deyəndə yəni aramlıq. O aramlığı göstərirsə, aramlıq gətirirsə, göstərmə yox, aramlıq gətirirsə, deməli bir qadın övladına şəfqət öyrədir, həyat yoldaşına, kişiyə sükunət öyrədir, gətirir daha doğrusu və ümumiyyətlə ailəsinə aramlıq, rahatlıq gətirirsə, dua edirsə, bu qadının duası varsa ailəsi üçün, bilməli ki, o anda dünyanın ən böyük inqilabı baş verir. Maraqlıdır, qadın. Nə öyrədir ailədə? Şəfqət öyrədir, kişiyə aramlıq gətirir,
Bu anda nə baş verəcək? Bu anda biz nə baş verir? Bu anda bir inqilab baş verir. Özü də qlobal bir inqilab baş verir. Burada qlobal bir inqilab baş verəcək. Nədir bu inqilab? Bu inqilabın adı nədir? Bu ruh inqilabıdır. Bir ruh inqilabı oldu. Bu bilirsiniz nə deməkdir? Ailədə əgər ailə üzvləri aramdırsa, orada bir sakinlik varsa, rahatlıq varsa, həqiqətən də o deməkdir ki, orada ruh inqilab eləyib. Yəni mükəmməl bir ruh yaradıb qadın. Kişinin ruhu inqilab eləyib, gözəl bir ruhiyyəyə çevrilib. Övladın ruhu inqilab edib, gözəl bir ruhiyyəyə çevrilib. Ona görə qadın ruh yetişdirəndir. Qadın ruh yetişdirəndir. Necə ki, Allah ruh yetişdirir, necə ki, Allah insana dinini göndərməklə, qayda-qanunlar göndərməklə insanı kamala çatdırır, qadın da neyinir? Qadın da ilahi vəzifəni yerinə yetirir. Allah sanki o vəzifəni qadına yükləyib. Qadın üzərinə qoyub daha doğrusu və qadının vasitəsilə neyinir? Allah öz işini icra eləyir. Qadın Allahın işini icra eləyəndir. İşini icra edəndir. Baxın, xanım Zəhra Salamullah əleyhanın onun əzəməti, onun böyüklüyü çox iş görməkdə deyildi ki. Yəni deyə bilərsiniz ki, o ictimaiyyətlə çox iş görüb ki. Çox iş görmək lazım deyil. Çox iş görməklə deyil. Hər işi ilahi niyyətlə görmək lazımdır, keyfiyyətli görmək lazımdır. Nə qədər insanlar var, istər kişi, istər qadın, cəmiyyətdə çox iş görür, o qədər xidmətlər edir, o qədər işlər görür, amma baxsan keyfiyyəti yoxdur. O işin əzəmətliliyi, onun böyüklüyü görsənmir. Keyfiyyət yoxdur orada. Çünki burada ixlas mühümdür, burada niyyət mühümdür. Sibğatullah dedik. İlahi boya, ilahi rəng yoxdur burada. Yəni ixlaslı olmadığın təqdirdə işin keyfiyyəti də olmayacaq. Nə qədər iş görürsən gör. Xanım Zəhra onun böyüklüyü çox iş görməkdə deyildi. Ola bilər çox da iş görsə, amma məsələ o deyildi. Məsələ o idi ki, o ilahi vəzifəni yerinə yetirirdi. İlahi niyyətlə o işi görürdü. Və xanım Zəhra o qədər zülmlərin içərisində zülm olundu ona. Amma yenə də xanım Zəhra ailə dəyərindən dönmədi. Yenə xanım Zəhra öz təbii həyatından dönmədi. Həzrət Əli əleyhissalama bağlılığı yenə də qaldı. O qədər biz xanım Zəhradan çox əziyyət görmüşük. Xanım Zəhra çox əziyyət gördü. Həm mənəvi əziyyət, həm maddi əziyyət, amma xanım Zəhra yenə o mükəmməlliyi, onun o kamalı qaldı. Onun o niyə kamalı qaldı? Niyə o bu günlərin dillər əzbəri olub? Çünki xanım Zəhra o çətinliyə dözümü oldu. O çətinliyə dözdü və o çətinlik onu təbii həyatından çıxarmadı. Təbii həyatından çıxarmadı. Bəli, iki şey var. Bir, ki bundan öncə danışdıq. Bəzən qadını təbii həyatdan çıxaran şeylər süni vasitələr olur. Süni vasitələr nə? Hansısa bir təfəkkür, hansısa bir məktəb gəlir, qadını körlüyür. Bəzən də yox. Qadının özünü körlüyür. İmanı olmadığı təqdirdə çətinliyə düşür, Allaha yəqin olmadığı təqdirdə çətinliyə düşür, tab gətirə bilmir, artıq niyə öz təbii həyatından çıxır, gedir başqa həyatı seçir. Yəni alət dəyərini artıq vurur, mənim üçün alə mühüm deyil, bu alət çətinlikdir, gedir başqa şeylərlə yükləyir özünü. Amma xanım Zəhra o boyda çətinliyin içərisində olmasına baxmayaraq, dedi, yox, mən təbii həyatımı yaşayacağam, mənim təbii həyatım budur. Mənim təbii, bu çətinlikləri dözmək lazımdır. Elə dünyanın da marağı budur, bu mənada marağı budur ki, dünyada insan o zaman kamala çatır ki, ruhani kamala o zaman çatır ki, elə bu çətinliyə dözmə olsun da, çətinlik bərabərdir kamala, kamilliyə bərabərdir. Belə deyil ki, dünya insana bəla verməyəcək, çətinlik gətirməyəcək, bu mümkün deyil. Hər zaman bəla var, hər zaman çətinlik var, bunlar hər zaman var. Amma məsələ nədir? Baxır, sən hansı eynəklə o çətinliyə baxırsan? Əgər o çətinliyə, o bəlaya bu eynəklə baxırsan ki, mənim azadlığım əldən gedir, mən gedib
məsələn, insan bəzən necə oğruya çevrilir? Deyir, mən işləyirəm, əziyyət çəkirəm, görürəm qazancım azdır, istədiyimi əldə edə bilmirəm, mənim azadlığım əldən gedir. Amma oğurluq azaddır. Yəni bu mənada ki, istədiyim qədər əldə edirəm, rahat yaşayıram. Bunu eləyir, sanki özünü azad edib. Düşünür ki, özünü azad edib. Ailədə bir kəs nə üçün ailənin dağılmasını istəyir? Düşünür ki, yox, mən azad olmalıyam, bu ailədə çətinlik var, mən çətinlikdən çıxmaq üçün ailə dəyərindən çıxmalıyam və ailə dəyərindən çıxsam olacam azad və ailənin dağılmasına səbəb olur. Halbuki başa düşmür ki, bu çətinliklərin içərisində insan üçün bir asanlıq var. İnsan bu çətinliyin vasitəsilə kəmalatçıdır. Çünki iman yoxdur. Ortada iman yoxdur. İnanc möhkəm deyil. Yəqin, insanın yəqini burada möhkəm deyil. İnsanın yəqini möhkəm olduğu təqdirdə bu çətinliklərdə dözüm olacaq. Ona görə bizə dinimiz iman adlı bir təlimi verir ki, yolu yoxdur. Heç başqa bir yol yoxdur. İman olmalıdır. Mütləq şey, qəlbi iman gətirməlisən. Qəlbin imandan da olmalıdır. Bu olmadığı təqdirdə dindən çıxacaqsan, namazı tərk edəcəksən, Allaha qarşı olacaqsan, ateist olacaqsan. Nə eləyirsən elə qəlbə iman girməlidir. İman olmadığı təqdirdə mümkün deyil. İman girməyəcək qəlbə və o deməkdir ki, sən hansısa bir çətinlik səni yolu dəyişəcək. Yolu dəyişəcək. Ailə içərisində olmaq əsarət deyil. İlahi, ailə bilirsiniz nədir? Ailə ilahi missiyanın mərkəzidir. Ailə nədir? Bəndə yetişdirməkdir. Allahın missiyası nədir? Allahın missiyası bəndə yetişdirməkdir. Ailə də budur ki, bəndə yetişdirirsən. İlahi missiyanın mərkəzidir. Yəni, sən orada Allahın vəzifəsini yerinə yetirirsən. Allahın bir növ məcaz desək, sağ əlisən sən, bəndə yetişdirirsən. Qadın bəndə yetişdirir. Bu kiməsə, hansısa bir qadına, hansısa bir kişiyə real görsənməyə bilər. Amma bunun nümunələri var da. Real görsənməmək o demək deyil ki, bu belə deyil. Biz ailə olaraq o yerə gəlib çata bilməmişik. Amma həqiqətdə nə qədər ailə var, nümunələr var, görür ki, doğrudan da qadın necə bir əzəmətli iş görür. Görürsən ki, məsələn, övladdır, atadır, evə gəlir, evə gələndə aramlıq tapır. Niyə? Çünki qadın o aramlığı yaradıb. Orada qadın bir aramlıq mərkəzi qurub. Ev işidir, ana roludur, ondan sonra həyatı yoldaşlığıdır. Bunlar qadını kiçiltmir. Əksinə qadını böyüdür, ucaydır. Bugün hər bir qadın, hər bir ana, hər bir qız övladı öz həyatında Zəhra ola bilər, Fatimə ola bilər. Hər bir qadın, hər bir ananı, hər bir qızın bugün bax vəzifəsi, işi bu olmalıdır ki, mən bu həyatda Zəhrayam. Zəhranın davranışlarını sərgiləməliyəm. Xanım Zəhranın davranışlarını sərgiləməliyəm. Hər bir qadın özü Zəhradır. Hər bir qadın öz həyatında Zəhranı yarada bilər. Salamullahi aleyha. Qadın öz dəyərini kənarda yox, öz içində axtarmalıdır. Öz içindən axtarmalıdır. Onun dəyərli olması, məsələn, görürsən ki, elə bunların hamısı ondandır ki, öz dəyərini görmür, dəyərsiz hesab edir, gedir kənardan dəyər axtarır. Ona görə də bəzən deyirlər ki, bəzən yox elə alimlərin tövsiyəsi budur da, ailədə çalışın həm kişi, həm də qadın. Bir-birinizin dəyərini bilin. Bir-birinizin dəyərini üzə çıxarmağa çalışın. Bunu eləyin. Nə üçün? Bir-birinizin dəyərini üzə çıxardın. Qadının dəyərli olduğunu hiss elətdir ona. Kişi və yaxud da kişinin dəyərli olduğunu hiss elətdir ona. Çünki qoy bir-birlərinin dəyərli olduğunu görsünlər, kənardan gedib dəyər axtarmasınlar. Kənardan gedib dəyər axtarsa, ailə məfhumu
aradan gedər. Bugünkü bizim söhbətimiz bura qədər. İnşallah növbəti cümədə bu barədə danışarıq. Allah bu cümənin hörmətinə xanım Zəhranın dünyada ziyarətin, qiyamətdə şəfaətin bizlərə nəsib eləsin. Allah o xanımın məqamını dərk edənlərdən qərar versin bizi. Allahümme inna nes'aluka ve ned'uka bismikal azim el-azam el-azzil ecellil ekrem ve bi Fatimete ya Allah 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 ya Rahman ya Rahim ya muqallibel qulub Səbbit qulubana ala dinik. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dillərimizi lal öldürmə. Bağışlamamış bizləri qəbir evinə göndərmə. Qəbrimizin ilk gecəsində xanım Zəhranı salamullah aleyhanı başımızın üzərində hazır elə. Dünya və axirət bizləri ondan ayrı salma. İlahi, dünya və axirət bizləri Peyğəmbər və Əhl-i Beytindən ayrı salma. Çətinlikdə olanların çətinliklərini tezliklə xanım Zəhra əli ilə həll elə. Xəstə olanlar var, xəstələrə tezliklə şəfa ver. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə, qazilərimizə tezliklə şəfa ver. İmam Zaman əleyhissalamın zuhrunu tez elə, ağanın qəlbin bizdən razı və xoşnud elə. İlahi, bu cüməni bizlərə mübarək qərar ver. Bizləri bir-birimizə mehriban elə. Hakkı Muhammedin ve alih ve bihakkı suretil mübareketil Fatihati ma'as salavat. Allahümme salli ala Muhammedin ve ali Muhammed ve accil ferecuhu.